görüşlerine, akşam görüşlerine. Her könülde bir bahar, gelsin dostlar tanışlar. Akşam görüşleri. Akşam görüşleri. Gelsin əli quşlar, akşam görüşlerine. Gelsin əli quşlar, akşam görüşlerine, akşam görüşlerine. Mikrofon önünde verilişin müellifi Rafail Hüseynov. Axşamınız xeyir, hörmətli dinləyicilər. Bugünkü verilişimizi unutulmaz sənətkarımız, xalq artisti, müğənni Həqiqət xanım Rzayevanın xatirəsinə həsr edirik. İndikilər bir yana, heç köhnə nəsillərin insanlarının çoxu onun əsl adı və soyadını bilmirdilər. Hər kəsin bildiyi, tanıdığı adı ona yaşı 20'ni keçəndən sonra vermişdilər və təzə soyadını da təxminən elə həmin vaxtlarda qazanmışdı. Onun məlahətli avazı lap çoxdan Azərbaycan insanına tanışdır. Sadəcə tanış deyil, doğma səslərdən biridir. Onun ən məşhur oxularından hansınısa səsləndirib desən ki, bu ifa eləyən Süsən Əliyevadır. Hər kəs bu zənnə düşər ki, səhv elan etmişsiniz. Axı, oxuyan həqiqətdir. Həqiqət Rzayeva. Qara gözlərini görcək, təzələndi köhnə dərdim, köhnə dərdim, köhnə dərdim. Yolunda can qurban verdim, avalı baxmadı qurbana keçdi. Ala gözlü dərdin alım, külək tərlənarın alım, atarlanım, aceranım. Durun başına dolanım, dolanım, dolanım. Sonraların məşhur Azərbaycan müğənnisi Həqiqət Rzayevanın adı Süsən olub. Soyadı da Əliyeva. Lənkəran qəzasında o tərəflərin ən sadə ailələrindən birində, özü də şəhərdə deyil, Lənkəranın Darquva kəndində doğulmuşdu. Kimsə təsəvvür eləməzdi ki, belə bir nəslin övladı haçansa səhnəyə gələ, müğənni ola bilər. Doğrudur, atası Əli kişinin bavad səsi vardı. Ancaq o xanəndəlik eləmirdi ki, elə hərdən ovqatının xoş dəmində dost-tanış arasında zümzüməsi vardı. Süsən 1907-ci ildə doğulmuşdu. Yeni əsr başlanırdı və yeni zamanın büsbütün ayrı, yenilikçi, sabahçı dalğalarla gəlişinin əlamətlərindən biri də o oldu ki, Lənkəranda Məryəm xanım Bayram Əlibəyova elə öz mülklərindəcə məktəb açmışdı və Süsən həmin məktəbə gedəndə 10 yaşı vardı. Atasını erkən itirmişdi. Anası yeni ailə həyatı qurmuşdu və daha yaxşı dolanışıq ardınca Azərbaycana Şura hökuməti gələndən sonra ailə Bakıya köçəsi oldu. Ona Həqiqət adını səbəbsiz verməmişdilər. Tale elə gətirmişdi ki, Bakıya gələndən az sonra Darülmüəllimata, qadın müəllimlər hazırlayan məktəbə daxil olmuşdu. Sonra bəxt onu Müslüm Maqamayevlə rast saldı. Bu qızın boy-buxununun da, səsinin də əsl operalıq olduğunu görüncə Müslüm bəy ondan əl çəkmədi. Səhnəmizdə qadınların, qızların qıtlığı çağlarında bu gənc qızın göydən düşmə bir tapıntı olduğunu görüb Müslüm bəy nail olmuşdu ki, Süsən hökmən operaya gəlsin. Süsənin təhsilinin də qeydinə qalmışdı.
Müslüm bəyin birbaşa səyləri və köməkləri sayəsində o 1928-1932-ci illərdə o vaxtlar konservatoriya adlanan, sonraki Asəf Zeynallı adına orta ixtisas musiqi məktəbində də təhsil aldı. Həmin məktəbdəki muğam sinifində ona Cabbar Qaryağdıoğlu, Qurban Pirimov kimi ustadlar dərs deyirdilər. Və elə həmin dövrlərdə ağsaqqallar ona demişdilər ki, səni səhnəyə gətirən, musiqiyə bağlayan, belə qanad açmağına imkan yaradan yeni zamandır. Bu təzə vaxtın həqiqətidir. Sən də həqiqət ol. Beləcə süsən dönüb olmuşdu həqiqət. Tezliklə ərə də getmişdi. Rejissor Hüseyin Rızayevlə yolları qovuşmuşdu və beləcə dünənəcən Süsən Əliyeva olan bu gənc müğənni dönüb olmuşdu Həqiqət Rızayeva. Yar gör cafanı artırır nədən görüncə bu qədər mehriban məni akıdır qanım korku bilmeyen bir demir ki tutar ahır gayam beni ay aman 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 aman. Həqiqət xanım qısa ömür yaşayıb. 1969-cu ilin 2 avqustunda onun ömür yolu bitəndə vurtut 62 yaşı vardı. Əslində elə o vaxtlar da bu sən deyən çətin cərrahi əməliyyatlarından sayılmırdı. Qismətdir. Cərrah yanına işdən keçəndən sonra gediblərmiş. Artıq gecmiş. Onu xilas etmək mümkün deyilmiş. Ancaq səhnədə, musiqidə olduğu 30 ilə çatan çox da uzun olmayan müddətdə o qədər iş görmüşdü ki, sanki özünün də 62 deyil, 70-dən, 80-dən uzun ömür yaşadığı təsəvvürü yaranırdı. Əslində, heç səhnədən də qocalaraq, daha oxuya bilmədiyi üçün getməmişdi. 1953-cü ildə daha oxumayacam. Bundan belə məndən nə Leyli olar, nə ərəb zəngi söyləyəndə Həqiqət Rızayevanın 46 yaşı vardı. Sonradan həmin yaşdan da xeyli sinirli çağlarında o qədər əslimiz, şahsənəmimiz, Leylimiz səhnədə oldu ki, Həqiqətin səhnədən ayrılmaq istədiyini görəndə təklif eləmişdilər ki, yaxşı Leyli olmasın, Leylinin anasını, Məcnunun anasını oynayarsan. Bu rolları da ifa eləmək sənin üçün su içmək kimi asandır. Həqiqət xanım razılaşmamışdı ki, mən o rollarla başlamışam. Leyli, ərəb zəngi kimi baş rolları 30 ilə yaxın müddətdə oynayandan sonra təzədən kiçik rollara qayıtmağım düz olmaz. Eşq damına giriftar olan zar ol bayam ne beladır ki buna böyle giriftar ol bayam ol bayam. Kudretim yok ki kılayam kimseye şerhi gemi değil. Beylek maruz değil, hicrile bimar ol bayam, ol bayam. Başlamışdı dərs verməyə, təcrübələrini daha cavanlara öyrətməyə. Amma səhnədən erkən gedişi ilə həm də çoxlarına bu öydü də verməyi bacarmışdı ki, vaxtında getməyi də bacarmaq, bu addımı atmağa da özündə cəsarət tapmaq gərəkdir.
Həqiqət xanım səhnədən də, həyatdan da erkən ayrılsa da, musiqimizdə qalan parlaq izindən savayı sənətimizə onun yolunu davam etdirəcək iki bəstəkar övlad bağışladı. Həsən və Azər Rzayevlər. Böyük qardaş Həsən Rzayev 1953-cü ildə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasını bəstəkarlıq və zərb alətləri ifaçılığı ixtisasları üzrə bitirdikdən sonra elə oradaca saxlanılaraq pedaqoji fəaliyyətə başladı. Nəsildən, qandan gələn daim faydalar verməyə can atmaq duyğusu səbəb oldu ki, fakültədə çalışdığı və ora rəhbərlik etdiyi dövrdə Azərbaycanda az tanınan bir sıra zərb alətlərini musiqi dövrü gəmzə gətirsin. Bəstəkarlığından əlavə həm də mahir ifaçı olan Həsən Rzayev zərb alətlərinin repertuarında kasatlığı duyaraq bu sahədə boşluqları doldurmaq üçün silsilə əsərlər yaratdı. Onun Babək simfoniyası, Uzaq sahillərdə simfonik poeması, Truba və simfonik orkestr üçün konserti, Çargah rapsodiyası, Estrada simfonik orkestr üçün əsərləri, musiqili komediya, həmçinin dram tamaşalarına bəstələdiyi musiqilər hər biri öz səsləniş gözəlliklərindən əlavə, həm də Həsən Rzayevin yaradıcılığının bu gerçəyini əyan eləyir ki, o, bəstəçiliyin təqribən bütün əsas janrlarında gücünü sınayıb və hər istiqamətdə də yadda qalan, bəyənilən əsərlər yaratmağı bacarıb. Həqiqət Rzayevanın digər övladı Azər isə sənətimizdə, mədəni mühitimizdə daha əhatəli fəaliyyətləri və izləri ilə tarixləşdi. Hələ 1944-cü ildə Həqiqət xanımın xahişi ilə balaca Azərin ilk kiçik bəstələrini dinləyən Üzeyir bəy onu Dövlət Konservatoriyasının nəzdindəki 10 illik musiqi məktəbinə Professor Zeytmanın uşaq yaradıcılığı sinifinə yönəltmişdi. Dahi Üzeyir bəyin xeyir duası ilə musiqiyə gələn Azər 1953-cü ildə Azərbaycan Dövlət Konservatoriyasını skripka və bəstəkarlıq ixtisasları üzrə bitirdi. O da qardaşı Həsən kimi həm məhsuldar oldu, həm də çoxrəngli bir yaradıcılıq palitrasını doğurmağı bacardı. Azər Rzayevin Hacı Kərimin Aya Səyahəti musiqili komediyası, skripka ilə orkestr üçün 2 konserti, skripka, alt və orkestr üçün ikili konserti, 7 simfonik poeması və digər əsərləri ilə musiqi xəzinəmizi zənginləşdirməsi öz yerində, amma həm də uşaqlıq illərindən bağlı olduğu opera və balet teatrındakı yüksək təşkilatçılıq bacarığının göstəricisi olan əməkləri də unudulmazdır. Azər Rzayev 1972-1988-ci illərdə Dövlət Opera və Balet Teatrının direktoru oldu. Bu illər teatrın həyatındakı həm ənənələrə hörmət, həm də vaxtaşırı repertuarı yeni əsərlərlə zənginləşdirmək, tamaşaçıları köhnə əsərlərin təzə, gözəl quruluşları ilə sevindirmək baxımından yadda qalan oldu. Azər müəllim həm də canlı tarix olan bir insan idi. Yaddaşında sənət tariximizin saysız, şirin xatirə incilərini daşıyırdı. 1999-cu ildə onunla dəniz kənarında, sahil bağında növbəti dəfə görüşmüşdük. Oturub çay içə-içə söhbət edirdik. O vaxt mən Bakıdakı Amerika Universitetində işləyirdim. Orada da məşğələləri ayda bir dəfə keçirilən, hər yığıncağına ən tanınmış ziyalılarımızı dəvət etdiyim Azərbaycanşünaslıq lektoriyası təşkil etmişdim. Azər müəllimlə də görüşümüzün səbəbi bu idi ki, onu da növbəti aylardan birində həmin lektoriyada milli mədəniyyətimizdə xüsusi yeri olan operamızın keçdiyi yolu barədə məruzə etməyə çağırmaq istəyirdim. Elə söhbətimiz bu ətrafdaydı. Söz gəlib anası Həqiqət xanımın sənət ömrünün yaxşılı-yamanlı günlərinin üstünə çıxdı.
Söhbət çox maraqlı idi və mən də çantamdakı balaca diktafonu çıxarıb masanın üstünə qoyub düyməsini də basmışdım. Bütün danışdıqlarımız yazılırdı. Onları haçansa efirə vermək üçün deyil, elə yaddaş olaraq yazırdım. Ancaq iş elə gətirdi ki, lap az sonra Amerika Universiteti xəbis qüvvələr tərəfindən bağlandı, bizim oradakı gözəl əks-sədalar oyatmış Azərbaycan şünaslıq lektoriyamız da yarımçıq qaldı. Ancaq 1999-cu ildən o səs qaralamaları, Azər Rzayevlə universitetdəki görüş üçün hazırlıq məqsədi ilə yazılmış söhbətlərim də o gündən bəri eşidilmədən qaldı. Açıq havada, nisbətən də küləkli gündə yazıldığından səsin keyfiyyəti bəlkə də efir baxımından o qədər də münasib deyil. Əslində o vaxt bunu heç efirə vermək üçün də yazmırdım ki, efirə vermək üçün gərək olsaydı, Azər müəllimi çağırardım studiyaya, rahatca, çox gözəl bir şəraitdə söhbətlərimizi yazardıq. Ancaq indi fikirləşirəm ki, nə yaxşı ki, o gün bunları yazmışam. İllər haçandır ki, Azər müəllimi də aparıb. Daha bu söhbətlər heç vaxt təzədən edilə bilməz. Bu səs yazılarının hər biri artıq əvəzsiz yadigarlardır. Odur ki, indi bu söhbətlərimizin fonundakı o külək səsinə, ətrafdakı hayküyə çox bənd olmayaq. Söylədikləri aydınca eşidilir və o danışdıqlarının hər cümləsində qiymətli tarix gizlənib. Bu axşam istəyirəm ki, 1999-cu ilin o əziz gününə, unudulmaz Azər Rzayevlə birgə olduğumuz, böyük sənətkarımız Həqiqət xanım Rzayevanı andığımız saata qaydaq. Həmsöhbətimiz Respublikamızın xalq artisti, görkəmli musiqiçimiz Həqiqət xanım Rzayevanın oğlu Azər Rzayevdir. Azər müəllimlə radio dalğalarında efirdə siz tez-tez görüşürsünüz, musiqinin ən müxtəlif məsələlərindən danışır. Amma bugün Azər müəllimlə söhbətimiz ona dünyada ən yaxın olan bir insan haqqındadır və Həqiqət xanım haqqında ötən illərdə biz axşam görüşlərinin səhifələrində müxtəlif vaxtlarda söhbət açmışıq. Başqa insanlar danışıb. Onunla bir yerdə çalışanlar, bir yerdə o qastrol səfərlərində olanlar, operada fəaliyyət göstərənlər. Amma təbii ki, Azər müəllim ən yaxın məsafədən Həqiqət xanımı müşahidə eləmiş bir insandır və bir təəssüf doğuran bir başqa cəhətdir. İş ondadır ki, o vaxt çox amansız bir sürətlə gedir. Mən düşünürəm ki, indi məsələn, Həqiqət xanımla fəaliyyət göstərmiş insanların çoxunu ki, o adamlar ki, neçə illər qabaq verilişimizdə danışırdılar, xatirə söyləyirdilər, artıq onlar yoxdular. Və bu boşluq, bu gedişlər insanı şübhəsiz ki, ağrıdır. Azər müəllim, söhbətimizdə o sizə suallar verməzdən əvvəl bir epizodu danışmaq istəyirəm. Bir neçə gün əvvəl Anarla Buzovnaya getmişdik. Buzovnada demək Rəsul Ruzagilin bağına getdik, elə baxaq görə nə vəziyyətdədir filan. Bağın qarşısında dayanmışdıq, o sahildədir, dənizin lap yaxınlığındadır. Anar müəllim göstərdi o boş sahəni. Dedi ki, orada bir yaşıllıq sahə var Rəsul müəllimin bağının qabağında. Deyir ki, vaxtı ilə deyir, mən uşaq edim, yadıma gəlir ki, Üzeyir bəy Ramazanla gəlmişdi, Ramazan Xəlilovla deyir. Baxdılar, burada bağ yeri təklif olunmuşdur. Baxdı, bəyənmədi, deyir, çıxdı, getdi, başqa yerdə götürdülər. Onun ertəsi günü biz Ramazan Xəlilovun vəfat eləməsi xəbərini eşitdik. Yəni bir gün əvvəl onun söhbəti olmuşdu. Və o qapı bağlıydı, açar, Rəsul müəllimin açarı, bağın açarı kimdeydisə o tapa bilmədi. Ona görə getdik arxa tərəfdən, o Əvəz Sadıqgilin bağından keçdik, həyətdən gəldi ora. Yəni arada çəpər filan zat yox idi. Əvəz Sadıqgilin bağından keçəndə də şübhəsiz ki, o sizin ailəni yad elədik. Həqiqət xanımın da orada keçdi, sizin də adınız keçdi. Yəni bu insanlar, bu mədəniyyətimizin elə bir deyir, parlaq bir dövr olur ki, bu insanlar hamısı bir-biri ilə bağlıdır. Ya o ailə münasibətləri ilə, ya dostluq münasibətləri ilə, ya sadəcə olaraq o iş, əməkdaşlıq münasibətləri ilə. Odur ki, siz Həqiqət xanımın oğlu olaraq, yəni yalnız o bir ailənin övladı deyildiniz, əslində o mühitin övladısınız. Odur ki, bu günləri sizin həm Həqiqət xanımla bağlayacaq şübhəsiz sözünüz çox olar, həm də ki, o mühitlə əlaqədar. Odur ki, ən əvvəl, ən sadə bir sualdan başlamaq istəyirəm ki, siz neçə yaşınacan Həqiqət xanımı görmüsünüz? Əlbəttə, Rafael müəllim, sizin dediyinizdə bir məqamı mən toxunmaq istəyirəm ki, doğrudan da mənim üçün çox əziz adamdır. Mənim anam, ümumiyyətlə, hər bir evlad üçün ana çox əziz olur. Amma mənim üçün doğrudan da hədsiz dərəcədə əziz olub
Çünki mən onun tutduğu yolla getmişəm. Yəni musiqiyə özümü həsr eləmişəm. Bu da nədən irəli gəlib? Mənə elə gəlir. Bu da ondan irəli gəlib ki, uşaqlıqda mənə danışardılar. Deyərdilər ki, sən lap uşaq olanda, qardaşım da həmçinin qardaşım da bəstəkardır, məndən 2 yaş böyükdür. Həsən Rzayev indi Moskvada yaşayır o. Bizə layla çalanda anam həmişə muğamat üstündə layla çalardı, onda biz yuxlayardıq. Elə ki, mahnı oxuyanda biz yuxlamırdıq, ayıq baxırdıq. Anam həmişə bunu rəhmətli bizə danışardı ki, mən laylanı həmişə muğam üstündə oxuyanda ikinizlə yatırdıq. Yəqin ki, təsadüfi deyil ki, elə biz muğamla böyüyən adam, uşaqlıqdan muğam eşidən adam, axırımız gəlib musiqiçi olmuşuq. Bimarım için musiki derman kimi değil, onsuz alemde bu yalan mene zindan kimi değil. Bunu da derdi gamin, bunu da derdi gamin, kim eşider musikini, sanki dünya o zaman bağı gülistan kimi değer aman Ondan başqa əlbəttə elə Üzeyir bəylə də çox qəribə əhvalatlar olub. Elə Əvəz Sadıqla da, o bağla da, Rəsul Rza ilə də çox biz yaxın olmuşuq. Çox yaxın olmuşuq. Üzeyir bəy haqqında bir dəfə mən çıxış eləmişəm, mən istərdim onu bir daha yada salım, onu bir daha deyim. 44-cü ildə qardaşımla məni anam apardı bugünkü Musiqi Akademiyasına, onda konservatoriya deyərdilər. Konservatoriyaya aparanda əlimizdən tutub pilləkənləri qaldırırdı. Bu dəmdə qapı açıldı, Üzeyir bəy düşürdü aşağı. Çox aram addımlarla şah belə dayandı, birdən qayıtdı anama ki, qız, onun müraciəti həmişə qız, oğlan deyərdi. Qız, hara belə? Uşaqlar kimdir? Anam dedi ki, Üzeyir bəy uşaqlar mənim uşaqlarımdır. Kiçik balaca şeylər yazırlar. Mən istərdim ki, siz qulaq asasınız. Ki, deyəsiniz, bunlardan bir şey çıxacaq ya yox. Ki, biraz gülümsündü. Anam dedi ki, indi siz gedirsiniz, başqa vaxt gələrəm. Dedi, yox. Qayıtdı. Qayıtdı, bizi apardı kabinetinə. Oturdu orada. Mənim qardaşım çox sakit, mən tanıyırdıca yox. Çox sakit adamdır. Ona nisbətən mən biraz dəcəl idim. Qayıtdı, anama dedi ki, bəs qız uşaqlarının hansı qoçaqdır? Mən durdum ayağa ki, mən qoçağam. Ay, qoçaq dedi, gəl çal görüm, nə çalırsan? Bu da elə bir məqam olub ki, sonradan mən başa düşmüşəm. O elə illər olub ki, 44-cü, 45-ci illərdə nə isə Müslüm Maqomayev haqqında çox danışılırdı, çox deyilirdi. Sonra Üzeyir bəy bir balaca incidirdilər o vaxtlar. Nəysə belə bir an oldu. Mən nədənsə götürdüm, oturdum, başladım Şah İsmaili çalmağa. Şah İsmailin uvertürasını başladım çalmağa. Fikir də vermirəm, anam da hirslənib, fikir vermirəm ona. Oturub çalıram, ağlıram. Xarandan sonra Üzeyir bəy əli bığında dedi, ay qoçaq, indi yaxşı bir şey çal. Ki anam da qayıtdı ki, öz əsərimi çalıyın, sən başqa şey niyə çalırsan? Ki oturdum, başladım öz əsərimi çalmağa.
Sonra məndən sonra qardaşıma da dedi ki, gəl sən də çaldın. O da çaldı. Qayıtdı anama dedi ki, qız sənin uşaqların ikisi də kompozitör olacaq. Bunu mən sənə üzeyir deyir. İkisi də kompozitör olacaq. Elə o gündən 44-cü ildən bizi təhkim elədi. O Borisa Zeydman vardı. Orada dərs deyirdi. Bizi təhkim elədi. Hələ məktəbli ola biz onda bəstəkarlığı çəkməyə başladıq. Və bu Üzeyir bəylə olan belə bir bizim əhvalatımız olub. Bir dəfə də lap uşaqlıqda 34-cü il idi. Mənim 4 yaşım var idi. Bizə icazə vermişdilər Üzeyir bəyin lojasında oturmağa. Oturmuşduq onun lojası, deməli A lojası opera teatrında, orkestrin üstündə sağ tərəfdə A lojası vardı. Bizə icazə verirdilər, qardaşımla mənə ki, ancaq biz gedək ora. Başqa adam getmirdi. Üzeyir bəy özü əvvəlcədən oranın bütün illik oranın biletlərini alırdı. Bir dəfə oturmuşduq, Şah İsmail gedirdi, yəni 3-cü bir pərdə gedirdi, Ərəbzəngi pərdəsi, Müslüm Ağaməvdə dirijorluq edirdi. Bu dəmdə birdən o bilet yoxlayan qadın girdi içəri deyir, uşaqlar, durun gedin, Üzeyir bəy gəlir, durun gedin, Üzeyir bəy gəlir. Həmən bu anda, deməli, Ərəbzəngi ilə Şah İsmailin vuruşması idi. Şah İsmail Ərəbzəngini yıxır, anamın saçları tökülür, sinəsinə. Bu da Vahid deyir ki, görüşüb qadındır. Biz də girslənmişik ki, anamızı yıxıblar. Bu dəmdə Üzeyir bəy girdi, qadına dedi ki, sən getdi, gəldi, oturdu. Elə oldu ki, mənim arxamda oturdu o. Biz qabaqda oturmuşduq da. Birdən əlin çiynimə vurdu, dedi ki, oğlan, sən kimin oğulsan? Mən də fikrim, hamımız teatrda olduğuna görə birdən qayıtdım, dedim, Ərəbzənginin. Ki, bu gülümsündü. Əli bığında gülümsündü. Biraz keçəndən sonra yenə də əlim vurdu mənə, çiynimə, dedi, bəs atağın adı nədir? Baxdım, dedim, Hüseyin. Sonra asta-asta dedi ki, yaxşı da atağın adını bilirsən. Bu qəribə məqamlar var ki, onları yada salmaq da oradan da çox yaxşı olur. Əlbəttə, bir məsələni də əgər mümkünsə bir məsələni demək istərdim. Moskvanın yaxınlığında bir yer vardı. Onda Rusça ona deyirdilər Staraya Ruza. Orada bəstəkarların yaradıcılığı var. Elə son dövrlərdə o gedirdilər bizim bəstəkarlar. Bəli, hamımız gedirdik ora. Elə indi də var, ancaq daha indi getmirik. İndi də var orada. Hər il... Yaxşı yer idi ora. Çox qəşəng yerdi. Hər il, deməli, mən gedirdim ora. Qardaşım da gedirdi, mən də gedirdim. Hər bəstəkara ayrıca bir kotec verirdilər. Meşənin içində kotecimiz vardı. Tək yaşayırdı. Orada deməli səhərdən axşama kimi otur, nə qədər işləyirsən işləyinlə, oradan qayıdandan sonra İşləmə imkanı vardı, alət vardı. Bəli, hər şey vardı orada, hər şey. Ancaq işləyinlə. Oradan qutarandan sonra Bəstəkarlar İttifaqına gedirdik Moskvada. Orada bir danışırdıq ki, biz nə etmişik, orada göstərmək lazımdır ki, nə iş görmüsən. Çünki hökumət hesabına gedirdik biz orada bütünlüklə. Bir dəfə deməli 81-ci il idi. Orada oturub bir əsər üzərində işləyirdim, yazırdım əsəri. Gecə saat 4-ün yarısına kimi həmişə oturub işləyirdik. Mən də oturub işləyirəm 4-ün yarısına kimi işlədim. Sonra uzandım yatmağa. Belə 6-nın yarısı idi, 6 idi bu iradələrdə. Yuxudaydım. Mən indi yadıma gələni deyirəm ki, bir də gördüm ki, elə bildi ki, anam dayanıb gözümün qabağında. Onun çox mənalı bir baxışı vardı ki, o öz baxışı ilə elə sözünü demiş kimi olurdu. Onun baxışından mən kiçik bir inciklik hiss elədim. Qayıtdım ki, ana, niyə mənə belə baxırsan? Yuxuda. Bu qayıtdı ki, bəs mən bir şeyi bilmək istəyirəm. Dedim, buyur, nəyi bilmək istəyirsən? Dedi, sənin atan ha vaxt rəhmətə gedib? Dedim, 66-cı ildə. Dedi, atana bir şey həsr eləmişsən, ithaf eləmişsən ona. Dedim, eləmişəm. Nəyi? Dedim, orkestr üçün poema. Altda da yazılıb ki, atama ithaf edirəm.
Bəs mən nə vaxt rəhmətə getmişəm? Dedim 69-cu ildə. Bəs mənə nə həsr eləmirsən sən? Bilirsinizmi, mən ömrümdə belə bir pis vəziyyətdə olmamışdım. Özümü elə pis hiss elədim ki, doğrudan da mən anama heç bir şey ithaf eləməmişəm. Ayıldım, ışığı yandırdım, qeyb oldu. Yoxdur anam. Nə işləyirdim, nə üzərində işləyirdim, nə edirdimsə hamısını yox elədim. Oturdum, anama həsr olunmuş bir əsər üzərində başladım işləməyə. Orada bir aydan artıq qaldım. Ondan sonra, oradan qayıdandan sonra Bakıda da nə qədər işlədim və bu əsər mənim skripka və viola üçün ikili konsertimdir. Həsr eləmişəm anama, ithaf eləmişəm anama, deməli anamın xasiyyətini vermişəm orada, anamın surətini, ərəbzəngi surətini vermişəm orada, özünün münasibətini vermişəm orada və mənim üçün, şəxsən mənim üçün bir bəstəkar kimi, bir yaradıcı adam kimi bu əsər mənim üçün çox əzizdir. Olduqca çox əzizdir. Bu yaxında İstanbula getmişdim, orada başqa əsərim çalınırdı. Orada həmən əsəri mən göstərdim, audioda göstərdim orada. Çox bəyəndilər, dedilər ki, biz burada mütləq onu götürüb ifa edəcəyik. Mütləq bildik, biz onu ifa edəcəyik. Və ümumiyyətlə, hər bir yaradıcı adam həmişə deyir ki, soruşanda hansı əsər yaxşıdır, deyir, bütün əsərlər mənim üçün yaxşıdır. Amma bu əsər və atama həsr olunmuş əsər, bir də ki, mənim simfoniyam 20 yanvar, Bakı 20 yanvara həsr olunmuş, ithaf olunmuş bir simfoniyadır, adı Bakı 90'dır. Bir də bax, bu üç əsərim mənim üçün ən əziz əsərlərdir. Həqiqət xanım, o təbii ki, həyatının müəyyən illəri var ki, onu siz görməmişsiniz. Əlbəttə. Uşaqlıq illəri, yeniyetməlik illəri, ilk gənclik illəri, o səhnədə təzə fəaliyyətə başladığı dövrlər. O dövrlərdən, o musiqiyə gəlişindən nə danışırdı? Ümumiyyətlə, bunların o nəslin, səs belədir ki, deyirlər ki, o nəsli üçün keçən şeydir. Yəni, təsadüfi deyir, görür ki, sizin musiqi sahəsində çalışmağınızın da bir genetik əsası var da, yalnız o dövr ki, valideyn musiqiçi ilə apardı uşağı qoydu musiqi məktəbinə, döndü oldu musiqiçi, elə olmur. Yəni, gərək içəridə də bir təməl olsun, bir bünövrə olsun ki, sonra o inkişaf eləsin də. Nə danışırdı Həqiqət xanım sizə? Danışanda deyirdi ki, atasını demək olar ki, görməyib. Özünün 3 ya 4 yaşı vardı, atası rəhmətə getmişdi. Özlərinin dediklərinə görə atasının səsi olub, atası oxuyub, ancaq elə belə öz dostlar arasında, məclislərdə özlərində oturub oxuyur. Amma belə oxuyan kimi heç yerdə iştirak eləməyib. Ona görə atasını çox az görür. Biz də onun haqqında demək olar ki, heç bir şey bilmirik. Çünki anamın özünün də yadında deyil. 3 yaşında, 4 yaşında olanda rəhmətə gedib atasının yadında deyil. Ancaq onu bilirəm ki, deyirdi ki, atalığı həmişə mane olurdu bunun məktəbə getməyinə, məktəbdə oxumağına. Sonra məktəbdə dərnəyə gedirdi, səhnəyə çıxırdı, muğam oxuyurdu, cürbəcür kiçik dram əsərlərinin rollarında çıxış eləyirdi. Qoymurdu, onu da qoymurdu. Onu danışırdı, deyirdi onu, danışırdı. Ondan sonra Bayram Ali Bəyova bir məktəb açır Lənkəranda. Götürür öz məktəbinə, anamı götürür, aparır. Sonra Bakıya gəlirlər, Bakıda olur. Get-gedə dərnəklərdən keçir, cürbəcür öz fəaliyyət dərnəklərində iştirak edir. Ondan sonra başlayır oxumağa. Operadakı ilk fəaliyyətlərindən nə danışırdı? Operadakı ilk fəaliyyətindən danışırdı, deyir ki, ondan qabaq deməli Əzizə xanım, bir də Sona xanım çıxış eləmişdilər. Allah az oynayıblar. Onlar hərəsi bir dəfə çıxış eləyiblər bunlar.
Onlardan sonra Süreyya Qacar, bir də Xurşud Qacar, onlar da çox az oynayıblar. Rollarda çox az oynayıb, səhnəyə az çıxıblar opera səhnəsinə. Əsasən anam çıxmışdı. Onlar çünki mən bu tarixçiləri bilirəm. Çünki o mən tələbə idim hələ. İş elə gətirdi ki, o Sona xanımla da görüşdüm. Onun da hətta mənə danışdı necə o Sarabski gedib onu gətirib, o deyir faytoncu bir Səttar vardı, deyir ondan gəldi, Dalmıcan falan vardı. Bir dəfə oynayıb, bir dəfə iki dəfə. Əzizə xanımla bir yerdə oynayıblar. Sonra Süreyya Qacarla da mən görüşdüm. Onun da yaşlı vaxtlardı, yenə tələbə vaxtlarımda onunla da söhbət eləmişəm. Onlar da deyirdilər ki, bizi qısa bir oldu. Çox qısa oyundu, çox. Amma Həqiqət xanımla bu operada xüsusi bir mərhələ başlanır da. Yəni bu Leylilər kişilikdən qurtarırlar. Yəni kişi Leyli olmaqdan qurtarırlar. Çünki bu Sona xanımdır, Süreyya Qacardır. Bunlar qısa bir müddət oldular və o ənənəni tam pozmaq. Amma ənənəni tam pozmaq gibi bir dəfəlik normal bir qadın Leyli olsun, qadın ərəb zəngi olsun. Yəni o operalarda qadın rolun yaxşı baş rolda qadın olsun, onu Həqiqət xanım yaratdı. Əsasən elədi. Baxmayaraq ki, anamdan qabaq da qadın oxuyanlar olublar, gəliblər. Amma onlar doğrudan da çox, bir də ki, onların hamısının məhz muğam oxuyanı kimi onlar hamısı zəif olublar. O qədər də güclü olmublar. Əsasən anamı deyirlər ki, anamın yaratdığı obrazlar Leylidir, Əslidir, Şahsənəmdir və Ərəb Zəngidir. Bu rolların hamısı anamın adı ilə möhkəm bağlı eləyiblər. Hətta Ərəb Zəngini heç bir oynamayıb. Ərəb Zəngini anamdan qabaq Əli Zulalov oynayardı. Anam haqqında söhbət gedəndə, Ərəb Zəngi haqqında söhbət gedəndə belə danışdıqda belə deyirdilər ki, Əli Zulalovun əynindən qadın paltarını çıxarıb anam deyib. Belə deyirdilər, danışırdılar. Hətta anamın oxumağını eşidən Müslüm bəy, Müslüm Mağamayev, onun oxumağını eşidəndən sonra Ərəb Zəngi partiyasını, musiqi partiyasını artırıb. Çünki anam elə gözəl oxuyurdu ki, anamın da adını qoymuşdu Ərəb Zəngi bacı. Həmişə ona Ərəb Zəngi bacı deyərdi. Ondan sonra o 3-cü pərdədən başqa 4-cüdə də, 5-ci pərdədə də Ərəb Zənginin çıxışlarında görürük. Həqiqət xanımın o illərdəki o çıxışları ilə, o tamaşalarda məsələn dedinizdə bir nadir epizodlarını siz elə ki, o 34-cü ildə belə. Yəni bu cür epizodları, hadisələri nə yadınızda düşür? Çünki istəyirəm bilirsiniz, yəni o hadisələrdə, ayrı-ayrı anlarda o sizin gözlərinizlə görünən Həqiqət xanım həm də bizə biraz daha aydın görünür da. Odur ki, yəni biri var o köhnə xronikalar qaldırasan, qəzet məqalələrin verək deyəsən, bir də var o canlı insanların, görənlərin xatirələri, yaddaşları. Bilirsinizmi, məhz bu Şah İsmayılda Ərəb Zəngi pərdəsindən əlaqədar başqa bir şey də olub. Bunu demək olar ki, çox az adam bilir, çox az adam bilir. Məhz elə biz də balaca uşaqdıq. Hüseyn Hacıva bəy oynayırdı Şah İsmayılı, anam da oynayırdı Ərəb Zəngini. Genə də o yıxanda, yerə yıxıb onu qalib gəlib, bizə təsir eləyib. Biz keçdik, deməli, anamın otağına. Bizi buraxırdılar həmişə. Keçdik anamın otağına, ortadan, deməli, lojadan yol var idi. Buraxdılar, biz getdik anamın yanında oturduq. Sonra bir də baxdıq, gördük, qardaşım yoxdur. Qardaşım da çox sakit adamdır da. Qardaşım yoxdur. Anam dedi ki, bəs Həsən hardadır? Dedim, nə bilim, bilmirəm, haraysa gedib. Biraz gec idi, 38-39-cu illərdir, nəysə bax belə illərdir. Yoxdur, qardaşım yoxdur.
Axtardılar, yoxdur. Bir də gördük, bəlkə qışqırıq səsi gəlir. Söyüş, qışqırırlar, nə bilim, Hüseyn ağa qışqırır. Nə olub, anam da çıxdı, nə olub, sən də mənə, qardaşım gedib, o keçmişdə qılınclar hamısı dəmirdən idi, indiki kimi deyil, dəmirdən qılınc. Götürüb qılıncıyı, gedib vurub, Hüseyn ağanın əlini yaralayıb, qan aparıb ki, sən mənim anamı yıxılsan. Belə bir kiçik epizod da olub. Ala gözlü nazlı dilber, ala gözlü nazlı dilber, koyma beni sen yerine, koyma beni sen yerine yar. Kızılda kemerin oğlum, kızılda kemerin oğlum, dola beni belerine, dola beni belerine ya. Gelip karşımda dursana, gelip karşımda dursana, bir canımı sorsana. Saçımdan bir tel versene ya. Koy dileyim gül yerine, koy dileyim gül yerine ya. Koy dileyim gül yerine yar, koy dileyim gül yerine ya. Açıq konsertləri də olurdu mu Həqiqət xanım, yoxsa elə operada fəaliyyətlə məhdudlaşırdı? Yox, çox olurdu açıq konsertlər. Çox olurdu. Bizim Azərbaycan rayonlarına çox gedirdi, şəhərlərə çox gedirdi, Şəkiyə gedirdi, Gəncədə çox olurdu. Demək olar ki, hər il Gəncədə çıxışlar edirdi. Başqa şəhərlər, çox şəhərlərə gedirdi. Çox, özü gedəndə çox var, bizim özümüzü də aparırdı. Mənim atam da gedirdi, biz də gedirdik özü ilə. Tarçalan da həmişə ya Qurban dayı olurdu, Qurban Primov olurdu, ya da Əl-Əkrəm olurdu. Hüseynov Əl-Əkrəm olurdu. Sizin evdə yəqin də o dövrdə elə bir qapılar indikindən biraz açıq olub. Evlərdə məclislər, qonaqlıqlar falan da tez-tez olur. Kimlər çox gəlib gedərdi evinizdə? Bizim evimizdə çox olardı. Deyim indi Əlövsət çox olur, Hüseyn ağa olur. Bir neçə dəfə Şövkət Məmmədov olur. Bülbül çox tez-tez bizdə olur. Harada yaşayırdınız siz? Elə biz indiki evimizdə o Bülbül olan, Bülbülün ev muzeyi olan həyətdə yaşayanda Bülbül çox olub bizdə. Niyazi çox olub bizdə. O dövrdə orada yaşayırdınız ha? Bəli, o biz deməli 40-cı ildən orada yaşayırdıq. 40-cı ilə kimi başqa yerdə yaşayırdıq. Sonra bizim evdə çox olurdu. 38-ci ilə kimi sonra rəhmətə getdi. Bəbir Məmmədzadə vardı. Şair. O bizdə çox olub. Sonra ifaçılardan deyim sizə Şirzat bizdə çox olub. Şirzat Hüseynov çox gəlib gedərdi bizə. Amma yadıma gəlmir. Hüseynqulu Sarabskinin yadıma gəlmir. Yadıma gəlir ki, biz bir yerdə istirahət eləmişik. Yayda. Bir həyətdə, bir tərəfdə bizim anamla atam otaq tutmuşdu. Bir tərəfdə də Hüseynqulu Sarabski. Onun da oğlanları biri adı Rıza idi, o birisi də Azərdir. Oğlanları Hüseynqulu Sarabski. Bizdə də ki, mənim qardaşım Həsəndir, bizdən mənim. Biz həmişə bir yerdə oynayardıq. Ona görə o yadımdadır. O vaxt yadımdadır. Azərlə siz laf üst-üstə düşürsünüz, amma bir şey var ki, o Sarabski getdi də sonra. Bəli, o Sarabski gedirdi. Azərlə, Famrəslə Rızaev kimi gedirdi, amma sonra Sarabski getdi. O bir neçə yaş böyük idi bizdən. Amma Rıza bizdən böyük idi. Rıza Azərdən də böyük idi. 54-cü ildə mənim evlənməyim günü 2 gün, onda indiki kimi deyildi ki, restorana da getməyə. Onda evdə edirdik məclisləri həmişə. 54-cü ildə mayın 8-də atamla anamın bütün dostları yığışmışdılar. 9-unda cavanlar yığışmışdılar. 8-də gələnlər içərisində məsələn mənim toyumda kimlər olub? Bülbül olub, Süleyman Rüstəm olub, Mirzə İbrahimov olub bizim evdə. Sonra Qurban Primovdur, bunlar hamısı bizim evdə olublar. Yadıma gəlir ki,
Mənim toyumda iştirak edirlər. Onlar iştirak edirlər. Və ümumiyyətlə həyatımızdakı bülbül həyatda olurdu. Həyatda özünə bir dənə tabletka gətirib otururdu. Bağın içində otururdu. Həyatımızda bağ vardı. Həmişə mən gedəndə barmağı ilə məni çağırardı ki, o gəl bura, gəlirdim. Elə həmişə soruşardı ki, nə üzərində işləyirsən? 61-ci ildə yenə də soruşanda nə üzərində işləyirsən? Dedim, bir operetta yazıram. Hansı operetta? Dedim, Hacı Şərmin Oya Səyahət operettasını yazıram. Dedi, bəs disitroları bilirsən, yəni səs disitrolarını bilirsən? Dedim, bilirəm. Dedi, gedək evə. Apardı məni evinə. Adı xanım, çay zat gətirdi, stol zat düzəltdilər. Bu başladı mənim üçün danışmağa disitrolardan ki, tenorun disitrası necədir, baritonun necədir, soprano necədir, disitroların hamısını tanışdım. Bunlar hamısını mən də götürüb yazırdım. İndiyə kimi o yazı məndə qalıb. Ondan sonra əsəri yazıb qurtarandan sonra əsər göstərəndə biz teatrda, Bədii Şurada göstərəndə bülbül orada olub, özü də bülbül aparırdı. Məclisi bülbül aparırdı. Orada çox təriflədi bizim əsəri. Çox təriflədi, dedi ki, əsər çox əla əsərdir, qoyulmalıdır ki, əsər qoyuldu, getdi. Amma baxa bilmədi, o vaxt rəhmətə getdi. Seçin olub məgər qapını sındırırsan, saçlarını götürürlər, gözünü ey bulursan. Bunun sənə dəxli yox, bu hərənnəmə boylusun. Bunun sənə dəxli yox, sənənnəmə boylusun. Hələ bir də yan görüm, evimizə gələn var, cəhənnəmə gələn var. Yenə də kimdir olmaz? Dəllal başı məşvəri, rasta bazarı hakimi, Ağamirizə dostum, mollaların alimi. Amma Kəblə Fatma bir var onu dinlərəm. Pisi, mənim canımdır. Dildə bizim kürəkən. Necə kürəkən? İndi nə danışırsan? Mən sizdən qabaq bir dəfə soruşmuşdum, lap çox illər bundan qabaq soruşmuşdum ki, bu 69-cu ildə rəhmətə gedib də, Həqiqət xanım, o dövrdə maqnitofon filan zət var deyiblər. Mən soruşmuşdum o vaxt sizdən ki, Həqiqət xanımın evdə filan da danışıqlarından, qadından lentlərdə qalıb qalmayıb. O vaxt mənə demişdiniz ki, var, amma axtarmaq lazımdır. Sonra da mənim də başım qarışdı, sizin də başınız qarışdı, axtarıldı, axtarılmadı, amma varsa onları biz çıxardıq, köçürdük, verilişlərin içərisində verib o fonda salmaq lazımdır. Bilirsinizmi, o vaxtlar... Üzr istəyirəm, ola bilər məsələn tutalım ki, bunlar sırf şəxsi söhbətlər ola bilər, ailə söhbətlər. Elə şəxsi söhbətlər ola bilər. Amma bu müəyyən zaman keçəndən sonra müəyyən insanlar ki var, Həqiqət xanım kimi insanlar ki, bunlar tarix adamlardır, bunun dəxli yoxdur, bunun ictimai söhbətidir, şəxsi söhbətdir, artıq bu xalqın malıdır. Odur ki, burada yəni o sırf laf belə deyil, sırf şəxsi olmasa, onları vermək olar şeyləri. Bilirsinizmi, o vaxtlar indiki kimi audiolar, zatlar o qədər də yoxdur. O vaxtlar Max 8 şey vardı, aparatı vardı, ora yazılırdı. O da ki 78 sürətlə gedirdi. O qalıb, nəysə qalıb bizdə, onu da doğrudan da axtarıb tapmaq lazımdır. Doğru tapmanı köşədə studiyada biz. Axtararım mən. Çünki o evdəki qalır, o istifadəsizdir. Müəyyən bir zamandan keçəndən sonra lent də xarab olur, elədir. Amma biz onu köçürsək belə bir o studiya lentlərinə falan, biraz heç olmasa ömrünü artırırıq falanlar. Baxaram mən, baxaram. Həm sizin özünüz üçün bir yadigardır, bir axtarın, tapın. Qulaq asarıq. Elə şey olsa ki, sizdən və məndən başqa cəmaatın da eşitməsini görsək ki, burada bir yadigar olaraq mane olacaq bir şey yoxdur, səsləndirərik də. Ən bəd halda da ki, yalnız sizə səslənə bilərsə o, heç olmasa köçürdərik ki, qalsın da. Hər halda o səsdir, təsvirdir, qəribə bir şeydir, insan dirir orada. Elədir, olar, mən axtararam, taparam. Başqa yadınıza nə düşür? Mənim də yaşım artıq gəlib çatıb, genel 70 yaşım tamam olur. Ona görə maşallah siz yaxşısınız, heç kim sizə 70 yaş verə bilmir. O yaxşıdır da, çünki mən idmançı olmuşam axı. İdmançı olmaqdan əlavə gör ki, biraz da yaxşı adam olmuşsun. Çünki yaxşı adam olmayanda adam belə Çox sağ ol. Ay qız kimin qızısan, almada qırmızısan, anan səni
kes almadan ver yar. Dilim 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 dilim. Ben size çok teşekkür ederim. Ki vaxt ayırdınız, gəldiniz, Həqiqət xanımı yad elədik. Yəni, Həqiqət xanım çox da sizin anınızdır. Yəni, sizə anınız olmaqdan əlavə ana bir valideyndir bu, sadə bir həqiqətdir, hər kəsə bəllidir. Amma Həqiqət xanım sizin üçün artıq musiqiçi olduğunuza görə, Azərbaycan ictimaiyyəti həyatında, mədəni həyatında bir yer tutan adam olduğunuza görə şübhəsiz ki, siz də Həqiqət xanıma yalnız bir övlad gözü ilə baxmırsınız, həm də Azərbaycan mədəniyyətinin bir hadisəsi kimi baxırsınız. Əlbəttə, tarixe düşmüş adam kimi baxıyorum mən. Odur ki, tariximizdə yeri olan bir insanı andı, təşəkkür edirəm ki, gəldiniz, xatirə bölüşdünüz və o lentləri də axtarın. Gələcəkdə biz Həqiqət xanım haqqında yenə söhbət açacağıq və onun sənət dostları, onunla çalışmış insanlarla müəyyən xatirələr əvvəldən yazdığımız da var, bir qədər də yazarıq. O, hər halda bu verilişimizin çərçivəsində biz tez-tez anırıq Həqiqət xanımı. Bir-iki verilişlə bütöv həsr edərik ki, o 90 illiyində o göstərilməli olan diqqət ki, göstərilməyib, heç bu veriliş çərçivəsində göstərək. Çox sağ olun, mən də siz ailəsi adından, Həqiqət xanımın ailəsi adından, biz də artıq dinastiyaddır. Onların adından sizə təşəkkür edirəm. Çox sağ olun, elə yad eləyib, məni çağırmışsınız onun haqqında söhbət eləməyə, yad eləmişsiniz, sizə təşəkkür edirəm. Sağ olun, sağ olun. Cəmilə öz yatağını nə yaxşı yığışdırıb. Sən də özün. Mənə bax, öz uşağım var, öyün nəsiyyəti də ona ver. Uşağın üzü dallama. Heç kəs onun qəlbinə dəyə bilməz. Ev yığışdırmaq kişi işi deyil. Mən uşaq böyütməmişəm ki, ev yığışdırsın. Qəmər xala, acığın tutmasın. İsmail yekə oğlandır. İndi öz yerini özü yığışdırmalıdır. Nə qədər mən sağam, sən onu görməyəcəksən. Gəl bala, gəl. Gəl ömrüm, gəl qazım. Söhbət sazlayın,
Onun ilk adı Süsən idi. Sonra həqiqət oldu. Amma qazandığı və onunla həmişəlik qalacaq bir adı da oldu. Həqiqət xanım Rzayeva səhnəmizin ilk qadın leylilərindən biri idisə də, operamızdakı ilk qadın ərəb zəngi idi. Həqiqət xanım 3-10 ilə yaxınlaşan səhnə ömrü boyunca Şah İsmail'da 500 dəfədən çox ərəb zəngini oynadı və bununla da elə bir tarixə imza atdı ki, sonra ikinci heç kimə belə uğuru təkrarlamaq nəsib olmadı. Çətin ki, bundan sonra da belə bir hadisə baş verər. Həqiqət xanım bu surətlə elə qaynayıb qarışdı ki, həm də ərəb zəngi elə onun daimi adlarından birinə çevrildi. ...1938-ci ildə Moskvada keçirilən ilk Azərbaycan ədəbiyyatı və incəsənəti 10 günlüyünə Arşın Malalan da aparılmışdı. Həqiqət xanım Tellini oynuyordu. Tamaşalardan birincisine o vaxtki Sovet lideri Arşın Malalan'a da ilk gəncliyindən, inqilabçı ömrünün Bakı dövründən bələd olan Yosif Stalin digər yüksək vəzifəli dövlət və hökumət xadimləri ilə birgə baxmışdı. Əsərin musiqisini də, Həqiqət xanımın oxusunu da çox bəyənmişdi bu öz yerində. Amma Həqiqət Rzayevanın sözsüz ifa etdiyi bir məqam, səhnə ifaçılığı baxımdan onu riqqətə gətirmişdi və heyranlıqla "Vot eta aktrisa", bax, aktrisa buna deyərəm söyləmişdi. Əsrlər dəyişib, minillər əvəzlənib. Dünyada çox şeylər başqalaşıb. Amma insanın böyük sənət qarşısında heyrəti, heyranlığı elə keçmişdəki kimi qalır. Bugün də Həqiqət xanımın oxuduğu el havalarını, muğamlarını dinləyən, onun məşhur Ögey Ana filmindəki Qəmər xalasını görən, hər bir anlayan, duyan, qiymət verməyi bacaran dinləyici, tamaşaçı valeh olur. İstər istəməz oxuyan, bax belə olar. Aktrisa, bax elə olar söyləyir. Bir sənətkarınsa bəxtiyarlığı, əbədi diriliyi elə beləcə zamanı olmayan heyranlıqlardır. Hörmətli dinləyicilər, axşam görüşlərinin unudulmaz sənətkarımız Həqiqət xanım Rzayevanın xatirəsinə həsr edilən buraxılışı sona çatır. Mən hamınıza uğurlar diləyirəm, salamat qalın. Verilişi Rafail Hüseynov hazırlayıb.